Mutlu günler değerli izleyenler. Hayatın içindenle karşınızdayız. Sayın seyirciler, bugün yakın tarihteki üzücü, önemli bir katliamdan bahsedeceğiz. Aslında tarihi olaylar yaşanmışlıklarıyla geçmişte kalmıyorlar. Sadece bugüne de gönderdikleri mesajlar oluyor. Bunun da en görsel anlamda etkileyici yollarından biri sinema. 1990 yılında Azerbaycan'daki Yanvar katliamı bir sinematografik dile çevrildi ve bir filme dönüştürüldü. Filmin yapımcısı misafirimiz Sayın Mirşahin Agayev. Stüdyomuza hoş geldiniz. Hoşunuz olsun, çok sağ olun. Efendim, izleyenlerimize kısaca bahsettik. 90'lı yıllar çok kolay yıllar değildi Azerbaycan açısından. Önemli ve kanlı olayların geçtiği, şiddet çok fazla olduğu yıllarda aynı zamanda. Bugün 25 yıl sonrasında edebiyatta, sinemada çeşitli örnekleriyle karşılaşıyoruz ama o yıllara dönelim. Bugün aynı zamanda Hocalı katliamının da yıl dönümü. Ondan da bir parça söz etmenizi isteyeceğim ama biz bugün bahsedeceğimiz filmin konusu Yanvar olayından başlayalım. 1990'da, bundan 25 sene önce ne yaşanmıştı? Demeli, evvela ben buradan bütün Türk halkına, Türk dilinde danışan bütün halklara başsağlığı veririm. Ona göre ki hem Yanvar hadiseleri zamanı helak olmuş insanlar, hem Hocalı katliamında helak olmuş insanlar öz dertlerini Türk tarihine yazıblar ve bu bakımdan onların dertlerine müşterek olarak bütün Türkler şerikdiler. Bence başsağlığı hamıya düşür. Yani bugün bizi başa düşen her bir kese hem fevral ayının 26'sı hem de yanvarın 20'si, siz ocak deyirsiniz. Bu hadiselerle bağlı helak olanların hamısının ruhuna göre başsağlığı düşür. Allah'tan səbir diliyorum. Tabii ki 1990'cı ilde hele Sovet İmperiyası var idi, mövcud idi ve Sovet İmperiyası özünün son günlerini yaşasa da son aylarını ve illerini... Sovyet Sosyalist Cumhuriyetler Birliği olarak bizim tanıdığımız devletin Sovyet Sosyalist Respublikaları ittifakıydı onda, SSR'i Sosyalist Cumhuriyetleri deyirsiniz. Ve onda hele Moskva inanmırdı ki onların sonudur. Moskva inanmırdı ki her şey bitir. Moskva hele Sovet Cumhuriyeti'nin yaşayacağına inanırdı. Ona göre de ona ile gelirdi ki o özünün her bir uçgarında, o cümleden Azerbaycan'da kayda kanun yaratmak, kural yaratmak, asayişi bərpa etmek gücündedir. Ve ona göre de Bakı'ya... Planları farklıydı yani. Hayatı devam edecek diye düşünüyorlardı. Ve ona göre de Bakı'ya koşun yeritti ve Moskva'dan ötürü burada tecrübe işine yok idi. Yani Moskva özüne ait olan bir araziye koşun göndermişti. Ve onun koşullarını dahil Azerbaycan'a, Azerbaycan'ın rehberi yani demeli hakimiyet resmilerinin davet ettiği barede sonradan tarihe bir sıra senedler dahil oldu. Bu bakımdan 1990'cı ilin 20 Ocak hadiseleri tabii ki Azerbaycan'ın istiklal, siz özgürlük deyirsiniz, azalıq uğrunda apardığı mübarizənin en mühüm, en önemli, en şanlı sayfelerden biri oldu. Ve uzun müddet 20 yanvar, 20 ocak hadiseleri barede aparılan təbliğat beliydi ki, o zaman Moskva dinc insanların üzerine koşun yeridib, tanklar sürüb ve təxminən 24 il, 25 il bu təbliğat, bu ideoloji aşılanıb ki, Azerbaycan'ın həmin gün Bakı'nın küçələrini dolaşan vətəndaşları, insanlar ellerinde hiçbir silah olmadan tankların qabağına çıxıblar ve tanklar da onları basıp geçiblər. Benim dostum ve kardeşim Vahid Mustafayev'in hemen o hadiselere yeni müstəqil Azerbaycan nöqteyi nəzərindən baxışı bugün Azerbaycan'ın təkcə incəsənət camiyesinin değil, düşünürüm ki tarihten az çok baş çıxaran bütün insanların təfekkürünü değişə bilər. Bu çok önemli bir hadisə. Vahid Mustafayev bir yönetmen olarak Azerbaycan xalqına öz tarixinə tamamıyla başka gözden bakmağı teklif etti. Ve uzun yıllar ərzində susulmuş, barələrində danışılmamış kahramanlarımız, məhz həmin dövrdə tanklara molotov kokteyller atan insanlar, tankların üzerine silahla yürüyen insanlar ekrana getirildi. Ve Vahid Mustafayev'in məhz Qanlı Ocaq filminin kahramanları həmin o günü Bakının küçələrini barikadalara çevirən insanlar haqqındadır. Ve o gün Azerbaycan'ın geleceği uğrunda vuruşan, onlara müstəqillik eşkiyle küçelere çıkan insanlar hakkındadır. Bu bakımdan ben düşünürüm ki Türkiye tamaşaçısı ve sabah film vizyona girir ve bugünden itibaren, yani sabahtan itibaren bu filme bakan insanlar karşılarında tamamıyla yeni bir qanlı ocaq görecekler. Bu Mersiye qanlı ocağı değil. Bu yalnız qərənfillərin körpə uşaqların qəbirləri üstünə, məzarlar üstünə düzülməsinin müşayiət edən insanların qanlı ocağı deyil. Bu məhz o qanlı ocaqdır ki, orada siz bir
Türk olarak fəxr edəcəksiniz ki, biz bir Türk olarak fəxr edəcəyik ki, Azərbaycan kimi möhtəşəm bir dövlət var və bu dövləti heç də Sovet İttifaqı parçalandan sonra kimlərsə qızıl nimçədə, sinidə bizim əlimizə gətirib verməyiblər. Biz bu SSR-nin parçalanmasında iştirak eləmişik, SSR-ni parçalamışıq və öz müstəqillik parçamızı da oradan götürmüşük. Və bu baxımdan mən düşünürəm ki, Qanlı Ocaq filminin tamamilə tarixi əhəmiyyəti var və bu əhəmiyyət heç də düşünüldüyü qədər sadə deyil. Yəni, mən bu əhəmiyyəti altını cızıram. Bu, Azərbaycan üçün çox büyük bir hadisə. Özellikle açalım o halde. Yani bahsettiğiniz şey sadece bir insani duyarlılığın ve duygusallıktan bahsetmiyor. Aynı zamanda tarihi gerçekleri ve işin taraflarının, özür diliyorum, pozisyonlarını aslında çok net olarak gözler önüne seriyor. Şimdi yönetmen Vahit Mustafa Evin burada ortaya koymuş olduğu hikayesinin kahramanlarına geçelim. Şimdi film bir ailenin fertlerinin gözünden aslında olayları anlatıyor. Ama galiba o ailenin fertleri biraz farklı yerlerde, farklı taraflardan bakıyorlar meseleye ve dahil oluyorlar bu hikayeye. Tamamıyla doğrudur. Annelerin bir sözleri üzerinden onu izleyenlerimize ipucu olarak verelim. Çok ilgimi çekmişti aslında benim. Anne karakteri Hatice Hanım'ın bir sözü var. Onların sadece yolları ve arkadaşları farklı diyor. Ama bir biçimde karşı karşıya gelmiş oluyorlar. İki karakter Necef ve Mehdi. Ümumiyyətlə, Vahid Mustafayev filmə yaradıcı nöqteyi nəzərindən tamamilə fərqli yanaşır. Onun öz üslubu var və onda hər obraz, hər rol deyil, eyni zamanda hər simvol danışır. Bu baxımdan filmdə ortalığa qoyulmuş mətləb də kifayət qədər genişdir. Yəni, bu yalnız Azərbaycanın başına gələn bir hadisə haqqında deyil. Bu, dünyanın bütün özgür xalqlarının başına gələn hadisələrdir. Sadəcə olaraq, Azərbaycanda cəryan eləyən hadisələr timsalında vaid ekrana gətirib bu hadisələri. Burada bir ailədir, belə demək olar, Sovet Azərbaycanı ailəsi və orada bizim möhtəşəm oyuncumuz Nəbahət xanım Şehrə ana obrazını yaradır, ana rolunda çəkilib və o Azərbaycanın anası yox, eyni zamanda ana Azərbaycanı canlandırır. O həm də vətənin timsalıdır. Və vətənin... Sembolik bir dəyəri var. Bəli, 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 bəli. Bir qadından bahsetmiyoruz. Tamamilə dürüst. Və burada ana iki övladı arasında qalmış. Bir övlad demokratik düşərgəyə məxsusdur. Demokratik uğrunda mübarizə aparır. Özgürlüyü, azalı uğrunda mübarizə aparır. Digər övlad Sovet tərbiyəsi görüb və o öz ideallarına, amallarına sadiqdir. Ona elə gəlir ki, Azərbaycanın gələcəyi Sovet İttifaqının tərkibində xoşbaxt, bəxtəvər olacaq və təsadüfən onun adı Nəcəf Nərimanov deyil. O, ümumiyyətlə, Azərbaycan tarixində olmuş Nəriman Nəcəf oğlu Nərimanovun prototipidir və əslində Nəcəf də orada yalnız bir insanı oynamır, ideolojinin timsalıdır. Bu baxımdan ana iki övlad arasında qalır, bir övlad dediyim kimi, Azərbaycanın istiqlalçısıdır, istiqlal uğrunda mübarizə aparır. Bağımsızlık taraflısı, diğeri de Sovyet Sosyalist Cumhuriyetler'in bir ferdi, bir neferi hatta. Bəli, ama her ikisi hesab edilir ki, onun bakışları düzgündür, hedefleri. Evet, Azərbaycanın geleceği var aslında ama farklı yollar. Ve burada çok maraqlı bir məqam var ve filmin sonunda da bunu tamaşaçılar yəqin ki, özleri de görəcəklər, hiss edəcəklər. SSR-nin, yani Sovyet Cumhuriyetinin tərkibində Azərbaycanın xoşbaxtlığına inanan qardaş, böyük qardaş, sonda bir vaxtlar mübarizə apardığı, insanlara ateş açdığı tərəfin içərisində dönür, onlarla birlikdə şəhid olur. Yəni, əslində o da gəlir çıxır müstəqil Azərbaycan Cumhuriyyətinin uğrunda mübarizə aparan demokratik qüvvələrin tərkibinə. Və ana dolayısıyla məhz obri oğlunu, kiçik övladının yolunu tutur. Kiçik övladının yolu ilə gedir və orada məhz sizin misal gətirdiyiniz, staf gətirdiyiniz, altını cızdığınız o ifadə ki, sizin məqsədləriniz, hədəfləriniz bir, sadəcə olaraq hədəflərə gedən yollar ayrı deyərkən, məhz bu nəzərdə tutur. Çünki hərbçi ailəsi bu. Bu bir hərbçi ailəsi və ona görə də bu qardaşlardan biri, Mehdi, bir vaxtlar Sovet qoşunları tərkibində Əfqanistanda vuruşub, yəni SSR-nin ideyalarını, Sovet Respublikalarının ideyalarını Əfqanistanda həyata keçirib, digər qardaş isə elə Azərbaycanda qalıb, amma o da Sovet Ali hərbi məktəbindən çıxmış bir insandır və o da öz xəttini aparır. Və ümumiyyətlə, mən bütün filmin xırdalıqlarını, detallarını açmaq niyyətində deyiləm. Amma çox istəyirəm ki, tamaşaçılar bu filmə hazırlıqlı olub baxsınlar. Orada heç də hər şey adi dramatik hadisələrin bir xətti deyil. Yəni, orada diqqətli olmaq lazımdır. Hər an hansısa bir moment, bir xətt tamaşaçılara yeni informasiya aça bilər.
Şimdi şöyle bir şey var. Milletlerin tarihi 20 yılla 30 yıldan ibaret değil elbette. Çok eski bir tarihten söz ediyoruz ama son 25 yılı yani özgürlüğe geçişten sonraki dönemi açısından, yakın tarihin öğrenilmesi açısından bu önemli bir örnek. Buna benzer örnekler daha önce var mıydı? Yani programın girişinde de söylemiştim ya, tarihi olaylar tarih kitaplarında ya da istatistiklerde bulunduğunda başka bir şey ama edebi metinlere girdiğinde ya da bir sinema filmi üzerinden geldiğinde çok daha fazla insana ulaşıyor ve derdini daha net anlatabiliyor aslında. Bu anlamda... Bəli. Ben başlaştım sizi. Mesela burasındadır ki, Qanlı Yanvar ya Qanlı Ocaq filminde tamaşaçılar həmişə gördüyü kadrları görəcəklər. Necə ki, uzun müddət tarih dərsliklərində görüblər. Təcili yardımın gülələnməsi, yəni yaralılara yardım etmək üçün gələn insanların sovet qoşunları, sovet silahlıları tərəfinin gülələnməsi. O fragment var. İnsanların onlarla meydin arasında öz yaxınlarını axtarması, bu kadrlar var. Və yaxud maşınların gülələnməsi, barikadaların dağıdılması, bu kadrları görüblər. Və Vahid Mustafayev bu filmdə bunları çox ustalıqla açır. Amma məzmun fərqlidir. Məzmun fərqlidir. Orada insanlar sakit yanıb baxırdılar bizə aşılanan təbliğata görə. Sakit yanıb baxırdılar, Sovet qoşunlarının qabağından qaçırdılar. Və bunu insanlar görüblər. Yenə də həmin kadrlar, yenə də həmin fragmentlər var. Amma burada insanlar qaçmırlar. Burada insanlar tankların üzərinə yürüyürlər. Onlarla müharibə aparırlar. Onlara molotov kokteyllər atırlar. Tankları yandırırlar. Və doğrudan da belədir. Rəsmi statistika görə qanlı ocaq hadisələri zamanı elə sovet qoşunların içərisindən 24-26 nəfər adam həlak olub. Bəs bunları kim vurub? Bunları kim qətlə getirib? Məhz həmin gün barikadalarda sovet qoşunlarına qarşı çıxan bizim indi dediyimiz o dinc insanlar qətlə getirib. Bəs onların tərəfinə müqavimət göstərilib. Və bilirsiniz, mən tarixə biraz başqa cür yanaşıram. Mənə elə gəlir ki, müstəqil Azərbaycanın tarixində iki belə oxşar hadisə olub. Biri qanlı yanvar hadisələri 90-cı ildə. Onda kütləvi şəkildə insanları qətlə getiriblər və o vaxt Azərbaycanın paytaxtına gələn qoşunların içərisində ermənilər və ruslar birlikdə işləyirdilər. Yəni, məhz erməni-rus birləşmələri Bakıya daxil olublar. Bəli. Və buna oxşar ikinci bir hadisə isə 1992-ci il məhz bugün olub, fevralın 26-sı olub və fevralın 26-sında da yenə də Xocalı qətlamının törədilməsində erməni və rus birləşmələri iştirak ediblər və ermənilər mühasirə şəklində saxladıqları Xocalıya həmin dövrdə Sovet İttifaqından qalma 366-cı mot atıcı alayın əskərləri ilə bərabər soxulublar və ona görə də 613 adam ölüb. Hələ mən ailələri, hansıları ki, kökünü kəsiblər, yaralayıblar, bunlardan danışmıram. Və tarixin bu qatları bir-birinə görür, nə qədər oxşuyur. Fevralın 26-sında onlar Xocalıya girirlər, 92-ci ildə yenə də 600, yüzlərlə insan ölür və ondan bir xeyli qabaq bir növ elə bil ki, anonsuydu bu. 90-cı ilin yanvar hadisələri. Onda da Rus və erməni birləşmələri Bakıda bu olayı törətmişlər və yeri gəlmişkən o vaxtda danışırdılar ki, güya bu hadisələrin törənməsinə səbəb Bakıda kütəvi şəkildə qətlə getirilən ermənilərdir. Güya onların qisasını almağa, deməli, sovet qoşunlara Bakıya giriblər. Və əsas məsələ burada nədir? Mən çox istəyirəm bunu tamaşaçıların diqqətinə çatdıraq. Burada qanlı ocaqda yönətmən olaraq Vahid Mustafayevin qarşısına qoyduğu məqsəd tarixə düzgün yanaşmadır. Biz müstəqili uğrunda vuruşmuşuq anlayışını verməkdir. Mən istəyirəm ki, bununla hər bir Azərbaycanlı, hər bir Türkiyəli, hər bir Türk, bu ümumiyyətlə bizim dilimizə danışan hər bir insan fəxrləsin ki, Azərbaycan öz azadlığı uğrunda, özgürlüyü, istiqlalı uğrunda vuruşub, ona heç vaxt heç kəs gətirib dilənçi sədəqəsi tək müstəqil atmıyor bunun qabağına. Bax, əsas məqsəd bundan ibarətdir və yeri gəlmişkən bugün fevralın 26-sında mən Çingiz Mustafayevi, Vahid Mustafayevin böyük qardaşını və Xocalı soyqırımının, Xocalı qətliamının kadrlarını bütün dünyaya çatdırmış mərd, qid övladımızı, hansının ki bugün həm də anasının ilk cümə axşamıdır, Naxış xalanın cümə axşamıdır, Naxış xalanı biz ötən həftə itirdik, bugün həm də onun vəfatı günüdür, cümə axşamıdır, yəni bu saat mələklərin oyaq vaxtıdır deyirlər. Mən onların hamısına, şəhidlərimizə rəhmət diləyirəm və şəhid anası getirmiş Naxış xalanın ruhunun da bu saat cənnətdə olduğunu inanırlar və hesab edirəm ki, Allah-u Teala'nın yanında onun da mərtəbəsi, şəhid mərtəbəsi qədər ucadır. İnşallah ama çok büyük sıkıntılardan, çok büyük acılardan geçiliyor hakikaten. Geçtiğimiz yıllarda Xocalı katliamına ilişkin bir yayın yaptığımızda stüdyomuzda ağırladığımız misafirlerimiz vardı. İnsan acı gerçekliği o tarihlerde söz gelimi benim çocukluk çağıma denk gelen zamanlardır. Hafızamızda yine de haber metinlerinde ve görüntülerinde kazınmış şeyler vardır. Gelen misafirlerimize şunu sormuştum. Aslında siz yapmış olduğunuz bu çalışmalarla dediğiniz gibi
Bir de bu pencereden bakalım teklifini getiriyorsunuz seyirciye. Tamam, doğru bir taraftan bakalım teklifini getiriyorsunuz ve sizin gösterdiğiniz perspektif bu. Safça belki de bulacaksınız ama şunu sormuştum geçen yıl misafirlerimize. Bu dünyanın gözü önünde gerçekleşmiş bir katliam aslında. Yani çok geçmiş zamanlardan veya kaydedilememiş, kayıt altına alınamamış, ispatlanamayacak bir şeyden söz etmiyoruz. 90'lı yıllar yine dünyada bugünkü kadar kuvvetli olmasa da iletişimin, etkileşimin olduğu yıllardı. Nasıl oldu da ispatta bu kadar zorlanılıyor? Bu sıkıntılı dönemlerin görülmesinde bu kadar zorlanılıyor. Sizin fikriniz nedir? Niçin her şey göz önünde cereyan etmesine rağmen, yaşanmasına rağmen anlatılmakta güçlük çekiliyor? İmam Mehdi'nin bir sözü var. O diyor ki, beni o adamlar görürler ki, onlar görmek istiyor. Bilirsiniz, hakikat yalnız görenler için hakikattir. Bugün dünyada muhtelif kövümler, muhtelif kabileler, muhtelif icmalar, muhtelif halklar var. Onlar görmek istedikleri hakikatleri görürler. Ona göre de Ukrayna'da, Kırım'da baş veren hadiselere dünyanın yanaşması bir bağlıca farklıdır. Azerbaycan'da, elə Türkiye'nin etrafında giden proseslere dünyanın yanaşma tərzi başqadır. Mən şəxsən həm də bir jurnalist, bir komentator olarak, bir necə deyirlər, sunucu olarak bu prosesleri araştırıram ve dəqiq bilirəm ki, burada bizim göstermek istediğimizin azlığı veyahut gözü çarpmazlığında değil problem. Bizi görmek istemeyenlerin görmek istememesinde de problem. Bence biz, meşhur bir seyyah var idi, onun bataqlıq hakkında əla bir fikir var idi. Bataqlıqda düzgün kışkırmak lazımdı. Bataqlıqda düzgün mübarizə aparmak lazımdı. Bataqlıqdan çıxmağın bir yolu var. Ya gerek sakit dayanasan, seni xilas eləsinler. Ya da ki uzun bir nesil tapasan ki, seni oradan çıxarsınlar. Ya biz bataqlıqda düzgün kışkırmamışıq vaxtında. Ya da ki bize uzadılan o yardım için uzadılan, siz bilmirəm ne deyirsiniz, o uzun ağaç ki var, hı hı, onu bize uzatmamışlar. Ben düşünürüm ki artık Azerbaycan halkı da, Azerbaycan devleti de, Türkiye halkı ve Türkiye devleti olarak, bir Türk toplumu olarak kifayet kadar güclenip, herhalde biz 1990-91-92 yılında Azerbaycan, eləcə də Türkiye bugün dünyanın çok kudretli devletlerinden biri olarak, həmin dövrün Türkiye'si değil. Ve biz bir vaxt çocuk kimi kışkırırdıqsa, indi artık yekə kişiler, büyük adamlar kimi kışkırırıq ve yakin ki bizim kışkırığımızı işleyenler tapılacak. Ve ben bir de tərəfdarı değilim kışkırmağın. Biz niye gözlüyoruz ki kimlerse gelip bize kömek eləyəcəklər? Heç kim bize kömek eləməyəcək. Bizi heç kim kömek eləməyəcək ve tarix de bunu gösterir. Ve elə maraqlı bir hadisəni deyim. Türkiye yadınızdadırsa Fələstinə kömek eləmək istəyirdi. Fələstinə kömek eləmək istəyirdi. Gəmilər göndərdi burada. Evet. Mavi-Marmara hadisəsi. Ve o gəmiləri gülləbaranla qarşıladılar. Evet. Ne kadar itki oldu Mərmərə gəmisinde, düzdür mü? Oxşar hadisəni Rusiya elədi. Rusiya, evet, Ukraynanın ərazi bütövlüyünü tanımadan ora humanitar maşın karvanları göndərdi, düzdür mü? Ama heç kəs onları güllə tutmadı. Və bugün de həmin karvanlar davam edir. Ne için? Birində gülləmə olur və dünya dayanır o gülləyən tərəfin tərəfində, digərində isə gülləmə olmur. Bugün Rusiyanın danışıqlar da aparırlar, Rusiyanın hansısa toplantılarda dəvət edilir vesaire vəlaxır. Deməli, məsələ bizdə deyil. Bir şey yok. Bəli. Neyi görmək istediğiniz tamam bir şey. Tamamıyla doğrudur. Tamamıyla doğru. Sayın Agayev, çok teşekkür ediyoruz yayınımıza katıldığınız için. İzleyenlerimize bir kez daha hatırlatalım. Kanlı Ocak filminin yarın Türkiye'de de vizyonda olacağını ve izleyenler için önemli bilgilerin, belki tarihe ışık tutacak önemli karelerle buluşacaklarını tekrar hatırlatalım. Bir kez daha teşekkür ediyoruz. Teşekkür ederim. Hamını filme bakmaya davet ediyorum. Çünkü bu Azerbaycan'ın tarihine yeni bir bakıştı, doğru bir bakıştı. Kişi bakıştıdır, mert bakıştıdır. Teşekkür ederim. Sağolunuz, ayağınıza, ağzınıza sağlık. Değerli izleyenler, Hayatın İçinden en sonuna geldik. 24 yayının saat başında. Moderatör kuşağında devam edecek. Üreten Türkiye.